müharibədən sonra yaradılan Qondarma Dağlıq Qarabağın Təhlükəsizlik Şurası ilk dəfə açıqlamalar verib. Dırnaqarası qurumun sədri Qondarma General Vitali Balasanyan aşağıdaşları qeyd edib. Müharibəni uduzmağımıza səbəb erməni liderlərin yanlış siyasətinin nəticəsidir. Ermənistan və Rusiyanın rəhbərliyi ilə birlikdə itirilmiş əraziləri geri qaytaracağıq. Artsaq müdafiə ordusu bundan sonra Müdafiə Nazirliyinə deyil, mənim rəhbərliyimdə olan Təhlükəsizlik Şurasına tabi olacaq. Ordunun yenidən qurulmasına rəhbərlik edəcəm. Ləyaqətsiz komandirlərin orduda qalmasına icazə verməyəcəm. Artsağın bütün rəsmi orqanlarının Facebook səhifələri silinəcək deyə Qondarma General Vitali Balasanyan bunları qeyd edib.